Mən bizim bütün tamaşaçıları salamlayıram və vaxt ayırıb bizim kanalı izlədiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Bugün mənim danışacağım mövzu çox maraqlı bir mövzudur. Bu mövzunun adı penisin qırılmasıdır. Yəni cinsi orqanın funksiyasının itməsi onun cinsi əlaqə zamanı travmaya məruz qalması ilə əlaqədardır. Yəni ki, penisin qırılması urologiyada çox az rast gəlinən bir hallardandır. Amma praktik onu göstərir ki, bəzən bu kimi hallar baş verir. Ümumiyyətlə, 58% hallarda penis qırılması halları cinsi akt zamanı baş verir. Demək lazımdır ki, bu cinsi akt zamanı da müəyyən təhlükəsizlik qaydalarına riayət etmək lazımdır ki, sonra belə arzu olunmaz hal baş verməsin. Penis qırılması əsasən kavernoz cismin ağlı təbəqəsinin çatlaması və yaxud onun sınması ilə əlaqədardır. Bu zaman kəskin ağrı baş verir və penis travmaya uğrayır. Penisin travması zamanı, bayaq dediyim kimi, bu əsas etibarilə o vaxt baş verir ki, düzgün pozan seçilməməsi və yaxud kəskin hər hansı bir hərəkət. Bundan başqa partnyorun həddən artıq bu sahədə özünü göstərməyə cəhd göstərməsi, yəni cinsi akt, cinsi əlaqə zamanı çox aktiv hərəkətlər etməsi. Bəzən bu hallarda da cinsi orqanın, yəni ki penisin sınması, qırılması halları baş verir. Bu zaman təbii ki, çox kəskin bir ağrı baş verir və spesifik bir xırıltılı bir səs əmələ gəlir ki, bu səsi həmin şəxs özü də eşidə bilir. Penisin qırılması zamanı ağrıdan başqa penisin rənginin get-gedə dəyişməsi, onun bənövşəyi qaralmış rəngə çalması müşahidə olunur. Bu da onunla əlaqədardır ki, burada hematoma yığılır, yəni qan kütləsi yığılır və həmin penis çox vaxt badımcana bənzər formaya düşür. Həmin an mütləq şəkildə pasiyentə, həmin adama ilkin yardım göstərmək lazımdır. Yəni ki, ora təcili olaraq buz qoyulmalıdır həmin nahiyyə və eyni zamanda yüngül bir sarğı olunmalıdır ki, təcili olaraq bu pasiyent xəstəxanaya və yaxud hospitala çatdırıla bilsin. Mütləq şəkildə uroloqun konsultasiyası, uroloq cərrahın baxışı lazımdır və bundan sonra o təbii ki, bu pasiyent təcili əməliyyata götürülməlidir. Bəzi hallarda isə penis qırılan hallarda uretranın, yəni ki, sidik kanalının da zədələnməsi baş verir ki, pasiyent hətta sidiyə çıxa bilmir və sidiyə çıxmaqda əziyyət çəkir. Məhz bu kimi fəsadları olduğuna görə penisin qırılması ciddi uroloji problemlərdən sayılır və onun müalicəsi ən təxirəsalmaz metodlarla həyata keçirilməlidir. Sonda mən sizə nəzərinizə çatdırmaq istəyirəm ki, istər penisin belə bu formaya gəlib düşməsi, yəni ki, cinsi əlaqə zamanı onun qırılması, istərsə də cinsi əlaqə zamanı müxtəlif xəstəliklərin əmələ gəlməsi, bundan başqa cinsi əlaqə zamanı müxtəlif sinir psixoloji gərginliklərin yaşanması, bu hər iki partnyorun özündən asılıdır. Məhz buna görə də cinsi əlaqə zamanı ehtiyatlı olmaq lazımdır. Hər iki tərəf təhlükəsizliyə riayət etməlidir. İstər müxtəlif o qoruyuculardan istifadə etməklə, istərsə də cinsi əlaqə zamanı performansı daha da aktiv etmək üçün digər metodlara əl atmaq lazım deyildir ki, sonda arzu olunmaz nəticələr olmasın. Mən sonda sizə təşəkkür edirəm ki, bizim kanalı izləyirsiniz və bizim kanalı bəyənməyi və bizim kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.